Bu Samirdir və bu Samirin həmsidir. Samir biraz çətin vəziyyətdədir. Onun pulu yoxdur və Mahirə borcludur. Amma burada təsvir olunmayır. Mahirə 3 manat borcu var. Yəni ümmi dəyəri mənfidir. Samirin ümmi dəyəri -3-dür. Samirin həmsi Samir haqqında narahatdır. Çünki onun ümmi dəyəri 0 belə deyil, mənfidir. Samirin həmsi ona kömək etmək istəyir. O Samirin ümumi dəyərini ən azından 0 etmək istəyir. Yəni Samiri mənfi dəyərindən qurtarmak istəyir. Mənfi 3-ü götürmək istəyir. -3 çıxsa nəticə olur? Nəticədə 0 alınır. Əgər bir ədədiniz varsa və həmin ədədi götürürsünüzsə, 0 alınır. Məsələn, birinə borclu olsanız və borcu ödəsəniz, yenə 0 alınacaq. Burada Samirin əmsininin məsuliyyəti üzərinə götürüb Samirin borcunu ödəməsini başqa yolla da düşünə bilərik. Ən asan yol burada ümumi dəyəri -3 olan Samirə 3 manat verməkdir. Nəticədə ümumi dəyər 0 olacaq. Ümid edirəm ki, aydın oldu. Bu x-in məzmunca bərabərdir.